İmişli rayon polis şöbəsinin əməkdaşları tərəfindən keçirilən əməliyyat axtarış tədbirləri zamanı rayon ərazisində narkotik maddələrin qanunsuz dövriyyəsində şübhəli bilinən Göbəkdala kənd sakini Sakit Ağayev saxlanılıb. Ona məxsus fərdi yaşayış evinə keçirilən baxış zamanı oradan narkotik maddə olan heroin və bir ədəd müvafiq sənədləri olmayan odlu silah, həyətyanı sahədən isə xüsusi agrotexniki qaydada qulluq edilərək yetişdirilmiş 7 ədəd çətənə bitkisi aşkar edilərək götürülüb. Saxlanılan şəxs qanunsuz əməllərini etiraf edib. Belə bir qanunu olaraq mən çətənə çoraymış əməliyyatımda özüm üçün, öz istifadəm üçün ki, gedib pulunu almayayım, özüm elə həyatdan dərim çəkim. İndi polis əməkdaşları gəldi mənə, tutdu, sağ olsunlar ki, elə tutdular, bəlkə də o mən peşəkar olardım, həyatımda birinci heyətdə əkirdim. Bəlkə də yaxşı olardı, başlayalım sonra gəmidə əkmək, illərdən əkərdim. Amma mənə tutdular, mən də başa düşdüm səhvimi, sağ olsunlar, mənə qaytardılar sağlam həyata, sağlam fikirə, sağlam düşüncəyə. İmişli rayon Göbəkdələ kənd sakini Ağayev Sakit Sərxoş oğlunun yaşadığı həyatdan 7 ədəd çətənə bitkiləri və yaşadığı evdən isə 0,544 qram çəkidə narkotik vasitə heroin və bir ədəd təşkilə sənədi olmayan ov tüfəngi aşkar olunaraq götürülmüşdür. Ağayev Sakit Sərxoşoğlu rayon polis şöbəsində barəsində Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 234.1, 237.1-ci maddələri ilə cinayət işi başlamış və ona həmin maddələrlə ittiham elan edilmiş barəsində 3 ay müddətinə İmişli rayon məhkəməsinin qərarı ilə həbs qəti imkan tədbiri seçilmişdir. Faktla bağlı İmişli rayon polis şöbəsində cinayət işi açılıb. İstintaq davam etdirilir.